Bəlinə dikəldəcəyi qocaman xudafərin, Ağdamın ağdamları, qızıl güləhsarları, Kəlbəcər yaylaqları, ala göllər üstündə sazın coşan çaqları, hər bulağın üstündə uzanan məclisimiz, işıqlı dağınacan işıq saçan izimiz, türbələr, qurbanğağlar, didərgin ruhlarımız, sərvətimiz varımız. On çadırlı obadan min evli kəndlərəcən, kağız üstə yarımçıq çəkilmiş bəndlərəcən, ilxların altından sürünün itinəcən, Həkäri balığından Murovun südünəcən, hər şey dönəcəy geri, tutacaq öz yerini. Bu misralar bu gün 75 yaşını qeyd edən Sabir Rüstəmxanın Qarabağa dönüş poemasındandır. Dövrümüzlə səsləşən, səsi ilə dövrülləşən dövranı olan sabirimiz var. Sabirdən Sabirə kimi əbədiyyət yolu keçmiş ədəbiyatımız Mirzənin dilində satirik, Rüstəmxanlının lisanında dramatik zirvələri fəth etdi. Necə ki dövrümüzün Sabiri Mirzə Ələkbərə xitabən yazmışdı. Yiyib qudurdular zülmət sevərlər, xalqmalı bunların arpası kimi, vətənin çiyinindən asılıb onlar köhnəlmiş dilənçi torbası kimi Onun meydanlarda doğulan ömür kitabı da özü ilə yaşatdı. İllər keçdi. Sabir Rüstəmxanlı adının, insanın, ruhunun 75-ci ilində təbii ilə Qarabağ'a qayıtdı. Demək ki, 30 ilə yaxın əsarətdə qalan təkcə abidələrimiz deyil, həm də ədəbi abidələrimiz idi. Sabir Rüstəmxanlı bu illərdə şeiri və şohuru ilə xalqa xidmət etdi. Şəhid-şəhid qazandığımız qələbəni şeir-şeir gələcək nəsillərə daşıyan kitab adamdı Sabir Rüstəmxanlı. İkinci Dünya Müharibəsindən sonra 1946-cı ildə Hamar kəndindən başlayan Nahamar şair yolu 75 ilin tamamında Şuşaya aparıbsa, bu yalnız xoşbəxtlik anlamına gəlir. Məncə şairlərin doğum günü onların ilk şeir yazdığı gündən hesablanmalıdır. Məsələn Qoca təqvimimi, məsələn Musa təqvimimi, məsələn Sabir təqvimimi kimi. Sözün istirahət günü yoxdur. Ona görə də bu təqvimdə əlamətdar gün axtarmağa dəyməz. May bizim üçün şair yazıdır. Doğum günü mübarək. Təbiətlə oyanan adam.